Salam, hoş gördük değerli izleyicilerimiz. Bu videomuzda sizlere keçmiş videomuzda qeyd etdiyim o küçük site tərzində olan ərazidə, yəni Mərdəkanda 6 sot torpağın içində inşa edilmiş bağ evimizlə tanış etmək istəyirəm. Arxada gördüyünüz bağ evimiz ümumi sayısı 185 kvadrat metrdir. Əgər istəsəniz, yəni 6 sotun içində inşa edilmişdir, amma istəsəniz, yəni onu 8 sotda eləyə bilərsiniz. Bağ evimiz monolit tikilidir, bir mərtəbəlidir. Hal-hazırda daxil olmuşuq həyətimizə. Həyətimizdə avtomobil saxlaya biləcəyiniz yeri. Qarşı tərəfdə filterli hovuz. Onun qarşısında, yəni hovuzdan çıxandan sonra duş ala biləcəyiniz hissəsi. Mangalı. Gedək yavaş-yavaş görsədək. Burada su istidir. Çox qəşəngdir, su istidir. Əsl, yəni girçim. Gördüyünüz bu hissədə duşu və manqalı yerləşir. Yəni yay mətbəxi kimi istifadə edə bilərsiniz bu hissəsini. Bu hissələrdə şkaflar quraşdıra bilərsiniz. Bu da nərddir deyəsən. Yəqin ki, bu evə aid deyil. Bu arxa hissədə həyətin ümumi sanitar qovşağı yerləşir. Gördüyünüz bu hissədə. İndi isə istəyirəm keçək. Ayağımı nəsə yedi. İstəyirəm keçək evin içi ilə tanış olaq. Qapı. Burada da giriş var. Bura deyil amma. Bu hissədə. İndi buradan giririk. Evimizin əsas girişi bu hissədədir. Daxil olduq evimizin holuna, əziz izləyicilərimiz. Holdan belə bir başa qonaq otağına keçirəm. Çox qəşəng, iri qonaq otağımız var. Hər tərəfli pəncərələr olduğundan, yəni qonaq otağı çox qəşəng, fərah və işıqlı olacaqdır. İndi isə ümumiyyətlə evin döşəməsi də isti döşəməlidir. Bu hissələr mavi rənglə rənglənmişdir. Bura isə bizim mətbəximizdir. Çox şirin. Ümumiyyətlə bir evdir. Mətbəxi də çox şirindir. Mətbəx mebili ilə təchiz olunmuşdur. Moykası, qaz filtəsi quraşdırılmışdır. Bu gördüyünüz hissədə isə mətbəx fiqurları, aksesuarlar qoyaraq daha da rəngli hala gətirə bilərsiniz. Burada evimizin ümumi sanitar qovşağı yerləşir. Bütün aksesuarları quraşdırılmışdır. Çox qəşəng dizaynla dizayn olunmuşdur. Keçək indi yataq otaqlarımıza. Evimizdə 3 yataq otağı var. Bu yataq otaqlarımızdan biridir. Yataq otaqlarımız da fərqli dizaynda olmuşdur. Bu hissəyə şkaf quraşdıra bilərsiniz. Otaqlarımızın ümumi sahəsi 20-21 kvadrat metr arasında dəyişir. Daxil oluram digər otağımıza. Bu otağı da uşaq otağı, gənc otağı kimi istifadə edə bilərsiniz. Həmçinin bu hissədə də şkaf quraşdıra bilərsiniz. Keçək valideyn otağımıza. Bu hissədə də bizim valideyn otağımızdır. Otağımızın bir ədəd belə qırmızı kərpiclə dizayn olunmuş. Nə deyirlər ona? Vannası olan sanitar qovşağı yerləşir. Əziz izləyicilərimiz, qeyd etdiyim kimi evimiz çox keyfiyyətlə inşa edilmişdir. Evimiz monolit tikilidir. Hər şeyi çox keyfiyyətlə seçilmişdir. Dizaynı çox gözəl olunmuşdur. Evimizin qaz, su, işıq xətləri çəkilmişdir, daimidir. Yolu gördüyünüz kimi asfalt yoldur. Yəni çox rahatlıqla gəlib gedə bilərsiniz. Belə dəyərli izləyicilər. Və evimizin qiyməti 270 min manatdır. Bu start qiymətidir. Real alıcılarımıza isə endirimlərimiz olacaqdır. Bizi izləməyi, kanalımıza abunə olmağı unutmayın əziz izləyicilərimiz. Sağ olun.